Dəla Azərbaycan xalqı, hörmətli diktator TV izləciləri. 2 gün öncə mən Dövlət Tərəf Xidmətinin rəisi Elçin Quliyevin Ermənistanda Bormeydan fabrikinin olması haqqında və ora milyonlar yatırıb, milyonlarla e, yatırım yatırıb. Onlarca, yüzlərcə Ermənnin işlə təmin olması barədə sizə məlumat vermişdim. Bu gün isə növbəti bir məlumat, növbəti şok şok bir məlumat mənə yenə də sağ olsun. Məni sevənlər tərəfindən gəldi, çatdı. Məlumat nəyə ibarətdir? 4 gün öncə İrandan Azərbaycanın tır vasitəsilə qanuni şəkildə, yəni qanuni şəkildə. Bu o deməkdir ki Elçin Qulevin şəxsi razılığı əsasında, bilirsiniz ki, dövlət sərhədindən Elçin icazəsi Elçin Qulevin icazəsi olmadan quş belə uça bilməz. Bəli tır vasitəsilə İran tərəfindən Azərbaycanə 10 milyon dollar dəyərində narkotik vasitələr keçib. Və bu həmin narkotik vasitələr Elçin Quliyev və Vilayət Eyvazov arasında danışılmış bir ə, bir məsələ idi. Məsələ burasındadır ki həmin bu narkotik vasitələr İrandan Azərbaycana, orda isə tranzit yolu ilə Avropaya getməli imiş. Lakin amma ancaq məsələ 10 milyon dolları alıb gözlərinə pul dəyən Elçin Quliyev Vilayət evazı va üz çevirir. Və Vilayət evazı bundan xəbər tutub dərhal polislərini ora göndərir və Tra əl qoyubdur. Yəni İrandan Azərbaycanə keçərsən, heç Gürcistanə keçmədən həmin Tra əl qoyulub. Və hal-hazırda Elçin Quliyevlə Vilayət evazı arasında onun qırığını gedir, belə deyim. Bəli, görürsüzmü? Həmin bax bu Elçin Quliyevdir ki, görürsüz nə işlərdə məşğuldur. Hələ bu oldu video 2. Bu oldu Elçin Quliyəyə aid video 2. Video 3 gəlir Elçin Quliyev, sənə deyirəm. Video 3 gəlir. Video 3-də sənin İsveçrədəki xüsusən də Aarau şəhərindəki açlıq mərkəzlərinin, otellərin, villalarının hamısını çəkib Azərbaycan xalqına göstərəcəm. Gül kimi oturmuşdum dey Elçin Quliyev. Leytenant kimi istirdim. Bəs bilmədiniz ki, mənə qarşı elədiyiniz haqsızlıqlar, şərəfsizliklər bu cavabsız qalmayacaq. Bilmirsiniz ki, bunun adını bir gün səndən Elçin Quliyev çıxaracam. Video 3-də İsvetserədəki sənin mülkün, video 4-də isə mənim xüsusi müraciətim olacaq sənə. Hazır ol Elçin Quliyev. Hazıram.